Əziz dostlar, hər bir uğur bir addımdan, bir hərəkətdən başlayır. Mən Yasamalda 30 min insanı müsbət dəyişikliklərə inandırmaq istəyirəm. Onları hərəkətə, seçkiyə gətirmək istəyirəm. Bunun üçün hərəkətin gücünə inanan könüllərə, 300 partalıya ehtiyac var. Gəlin, bu inamın zərrəcikləri kimi bütün dairəyə səpələnək. Bir olub bu dairəni seçkiyə gətirək. İştirakımızla, əzmimizlə cəmiyyətdə inam yaradar. Gəlin, birgə hərəkət edək ki, qalib gələk. Könüllərlə könülləri qızdırar.